Daima deyirik ki, bizim Azərbaycan sənətçiləri belə deyək də balacardan, nəm xırdalandan, xızıdan o tərəfə keçə bilmir. Doğrudan da belədir də. Elə toyların davası gedir, toylar, onları səhnə, konsert, nə bilim, Avropa ölkələrində, elə İslam ölkələrində konsert onları maraqlandırmır. Onları bircə toyda olan pul. Amma bu dəfə fərqli olub. Aydın Kazımova növbəti konsertini Avropada verəcək. Aydın Kazımova. Publika nöqtəz xəbər verir ki, xalq arası Almaniyada Berg Kamen'da səhnəyə çıxacaq. Belə ki, Avropada yaşayan Azərbaycanlılar arasında soru keçirilib və ən çox istənilən, arzu olunan, tələb olunan deyərdim ki, elə məhz Kazımova, yəni Aygün Kazımova olub. Tədbir noyabrın 3-də planlaşdırılıb. Pop Diva tədbirdə hit mahnılarını xaricdə yaşayan həmirlərimiz və gecənin qonaqları üçün səsləndirəcək. Mən inanıram, orada bir şov olacaq. Aygün Kazımova özü oxuyur arada bir mahnı. Şov, bu gecə bir şov olacaq. Mən inanıram ki, orada Aygün Kazımova bir şov edəcək və onda fərqlə deyəcək ki, Aygün Kazımova Avropada, filan şəhərdə, filan ölkələrdə, nə bilim, filan məmləkətdə konsertlər verir, filan səhnələrdə, filan zallarda. Əziz Avropada yaşayan həmi vətənlərim, nəhayət sizin görüşünüzə gəlirəm. Yeni konsert proqramımla noyabrın içində sizin yolunuzu gözləyəcəyim. Aygün Kazımova deyir, sonra birdən fikrin dəyişir ki, yox, bu dəfə siz mənim yolumu gözləyin. Bəli, Aygün xanımdan açıqlama gəlib. Tədbirin aparıcılığına gəldə demirəm. Nə biləm, izləyin, görün kimdir. Yəni, sevmədiyim bir adamdır. Orada olacaq süni bir aparıcı. Bilmirəm, necə olacaq bir süni aparıcı, qeyri-səmimi bir aparıcıdır. Nəyə görə Aygün xanımdan belə qərara gəliblər ki, o xanım olsun. Bilmirəm, bəlkə onu da sorğu keçiriblər, aparıcı kim olsun. Onu arzulayıblər, onu istəyiblər. O, bizim Azərbaycanlılarımızın öz arzusudur. Məhz Avropada yaşayan Azərbaycanlılara. Mən inanıram ki, Aygün Kazımova orada bir şov yaradacaq. Sara Səfra Bahadurdan bu qədər.